vaxtınız xeyir, əziz tamaşaçılar. Bugünkü mövzumuz qadındır. Qadın kimdir? İlk əvvəl istərdim ki, dünya mütəfəkkirlərinin qadın haqqında dediyi fikirlərlə sizləri tanış edim. Yəqin ki, sizə dünyanın üç böyük dahisinin, Sokratın, Buddanın və Konfutsinin qadın haqqında dediyi fikirlər maraqlı gələr. Budda deyir ki, qadın hər bir şeyi fitrətdən bilir. Kişilər isə oxuyaraq öyrənir. Sokrat oğluna deyir ki, oğlum, get evlən. Əgər həyat yoldaşın yaxşı olacaqsa, sən xoşbəxt olacaqsan. Pis olacaqsa, sən filosof olacaqsan. Konfutsi qeyd edir ki, qadın yer üzərində olan ən qiymətli, ən dəyərli varlıqdır. Bizim dini kitablarımızdan olan İncil kitabında buyurulur ki, qadının hiləsinə heç bir hilə çata bilməz. Məhəmməd Peyğəmbər göstərir ki, cənnət qadınların ayaqları altındadır. Həzrəti Süleyman söyləyir ki, qadın həyat qədər şirin, ölüm qədər acıdır. 18-ci yüzilliyin dahi filosoflarından Alman psixoanalizminin əsasını qoyan Sigmund Freud deyir ki, mən həyatımın 30 ilinə yaxını qadın psixikasını, qadın ruhunu öyrənməyə həsr etdim. Lakin elə də başa düşə bilmədim ki, qadın nə istəyir. Anton Pavlovich Çexov buyurur ki, əgər bir qadının göz yaşlarını həmən silməzsənsə, bütün həyatını həmin göz yaşlarında çırpınaraq keçirəcəksən. Lev Tolstoy qeyd edir, qadını nə qədər öyrənirsən öyrən, o yenə də yenidir ki, yenidir. Dahi sərkərdələrdən biri olan Napoleon Bonaparte qeyd edir ki, gözəl qadın gözə, ağıllı qadın isə ürəyədir. Gözəl qadın bərbəzək, ağıllı qadın isə sərvətdir. William Oscar deyir ki, qadınlar biz kişilərə bəşəriyyətin Tanrıya göstərdiyi münasibəti göstərir. Elə ona görə də hər dəfə bizdən yeni-yeni şeylər istəyirlər. Dünyanın dahi mütəfəkkirlərindən biri olan Dostoyevski qeyd edir ki, qadın hər bir tələbatını ödəmək üçün bir kişiyə ehtiyac duyar, kişi isə bir tələbatını ödəmək üçün 100 qadına ehtiyac duyar. Yaponlar qeyd edir ki, qadın günəş kimidir, hər səhər evdə doğar və evə günəş saçar. İspanlar söyləyir ki, qadına nə etmək olmaz söyləyərsənsə, onun nələr edəcəyi haqqında ona yol göstərmiş olarsan. Balzac qeyd edir ki, qadınsız ev məzar kimidir. Victor Hugo söyləyir, qadınlar çox zərifdir, analar isə çox güclüdür. Bu, bizim mütəfəkkirlərin, dünya mütəfəkkirlərinin qadınlar haqqında söylədikləri fikirlərin ancaq bir hissəsidir. İndi gəlin, baxaq bizim ətrafımızdakı insanlar qadınlar haqqında nə düşünürlər? Mən qadınlar barəsində sözlərimi İmam Əli əleyhissalamın kəlamları ilə başlamaq istəyərdim. Qadına hörmət edin, çünki o bəşəri övladının anasıdır. Qadının dəyəri kimliyi məhz ana sözü ilə bağlıdır. Ana, yəni ailə, yəni bir kişinin həyat yoldaşıdır. Gördüyümüz kimi qadın kimliyi ana kimliyi ilə kamilləşir və bütövləşir. Əks halda qadın obrazı natamamdır və yarımçıqdır. Yaradılış etibarilə də qadın kişidən sonra yaranmışdır və ya kişiyə tamamlayıcı, bütövləyici olaraq xəlq olunmuşdur. Mənim fikrimcə, qadın zərif və zərif olduğu qədər də güclü bir varlıqdır. Qadın bir xoş söz, bir çiçəkdən xoşbəxt ola biləcək qədər sadə, qibdə edilə biləcək qədər ali varlıqdır. Qadın dünyanın demokratik yükünü çiyinlərində daşıya biləcək qədər cəsarətlidir. Qadın zəif deyil, o zərifdir. Və qadın dünyada fəth edilə biləcək ən gözəl, və ən ali zirvədir. Qadın kimdir? Qadın anadır. Qadın bacıdır. Qadın həyat yoldaşıdır. Qadın sənin ilk məhəbbətindir. Qadın sənin dostundur. Qadın sənin iş yoldaşındır. Qadın həyatdır. Nəyə görə həyatdır? İnsanı dünyaya gətirən, onu ayaq üstə durmağı öyrədən, ona həyatda dayaq olan varlıqdır. Təsadüfi deyildir ki, bütün mifologiyalarda qadın məhz yaradıcı qüvvə kimi ifadə olunmuşdur. Antik Yunan mifologiyasında Rhea Allahı bütün Allahların anası kimi ifadə olunur. Türk mifologiyasında Tengra Allahı bəşəriyyətə ruh verən, həyat verən Allah kimi ifadə olunur. Yapon mifologiyasında İdzanagi Allahı hər şeyin yaradıcısı kimi ifadə olunur. Qadın kimdir? Qadın ailədir. Qadın sevgidir. Sən qadına nə qədər çox şey verərsənsə,
ondan bir o qədər çox şey götürərsən. Qadına sevgi verərsən, qarşılığında ailə alarsan. Qadına ailə verərsən, qarşılığında övlad alarsan. Qadına övlad verərsən, qarşılığında özünə arxa alarsan, dayaq alarsan. Qadın kişinin əskiklərini tamamlayandır. Onun təmiz ütülənmiş köynəyi, boynundakı qalstuku, təmiz ayaqqabısıdır. Qadın bəşəriyyətin ən böyük, ən bahalı daşqaşıdır, incə bir varlıqdır. Lakin əsrlər boyu qadına olan münasibət heç də həmişə bir mənalı formada olmamışdır. Qadın həyatda hərdən özünə hörmət görmək üçün ana-bacı olmağa ehtiyac duyandır. Qadın həyatda əzilən, döyülən və söyüləndir. Qadının bir qismi qız uşağıdır ki, vaxtı çatanda ərə gedən sevdiyinə qovuşa bilməyəndir. Lakin bütün bunlara baxmayaraq, qadın zərif olduğu qədər də güclü varlıqdır və bütün həyatı boyu mübarizə apararaq öz ayaqları üstündə durmağa çalışan bir insandır. Qadın bir okeandır. O gah sakit olur, gah burulğanlı, gah küləkli, gah dumanlı, gah da ki dalğaları göyə qalxır. Qadın elə bir varlıqdır ki, onun haqqında nə qədər danışsan tükənməz. Qadına verilən ən yüksək ad onun ana olmasıdır. Ana elə bir insandır ki, öz övladı üçün hər bir şey etməyə qadir olan dünyada tək bir şəxsiyyətdir, tək bir insandır. Canın yananda anam, anam deyə çağırdığın kəsdir ana. Ananın kim olduğunu gözəl ifadə elə bilmək üçün mən istərdim ki, Musa Yaqubun Ana Ömrü şeirindən bir bəndi söyləyim. Ana ömrü laylasının dili ilə sənə yanmış, mənə yanmış bir ömür. Ana ömrü körpəsinin əli ilə yuxuları oğurlanmış bir ömür. Bir hissəsi oğul toylu büsatlı, bir hissəsi qız evindən nigaran, bir hissəsi ər ömrünün qurbanı, bir hissəsi bələklərə bükülmüş, bir hissəsi mətbəxlərə tökülmüş. Gördüyünüz kimi heç bir ana tək öz həyatını yaşamır. Onun həyatı bir neçə həyatın birləşməsindən əmələ gəlir. Ona görə də ana adı qadına verilmiş ən yüksək addır. Ən yüksək olduğu qədər də ən çətin, ən məhsuliyyətli bir addır. Təsadüfi deyildir ki, qadın həmişə bəşəriyyətin ilham verici qüvvəsi olmuşdur. Məsəl üçün, dünya şöhrətli rəssam Leonardo da Vinci'nin şah əsəri məhz qadına həsr olunmuşdur. Bu əsər Mona Lisa'dır. Shakespeare'in ən böyük əsərlərindən biri inadkarın ram edilməsi məhz qadına həsr olunmuşdur. Musiqi dünyasında öz sözünü deyən Beethoven'in ən böyük əsərlərindən biri Ay Sanatası və Eliza məhz qadına həsr olunmuşdur. Dünyada və cəmiyyətdə belə bir stereotip mövcuddur ki, qadınlar çox zəif məxluqdur. Dünyanın gedişatını, tarixin gedişatını dəyişən qadının heç də zəif bir məxluq olmadığını və öz ayaqları üstündə dura bilərək cəmiyyətdə həyata təsir edəcəyini təsdiq edən bir neçə qadın haqqında danışmaq istərdim. 1429-cu ildə ilk dəfə olaraq Platonun natur fəlsəfəsini fransız dilinə tərcümə edən Gabriel Emile olmuşdur. Neptun planetinə gedən yolu göstərən də məhz qadın olmuşdur. Həmin qadının adı Mary Samaverelli olmuşdur. İlk dəfə dünya səyahətinə çıxan qadın da fransız qadını olmuşdur. Həmin qadın əyninə kişi paltarı geyinərək gəmiyə oturmuşdur və düz bir ildən sonra öz dövlətinə qayıtmışdır. Qayıdıb gəldikdən sonra 3000-ə qədər dünyaya məlum olmayan bitki növünü muzeyə təqdim etmişdir. Onun bu xidmətinə görə kral onu mükafatlandırmış və ömrünün axırına kimi ona təqaüd vermişdir. Həmin qadın Joanna Barrett idi. İlk dəfə olaraq Nobel mükafatını da qadın ala bilmişdir. Bu qadının adı Maria Sklodowskaya-dır. Həmin qadın məhz qadınları elmə biliyə aparan bir qadın kimi tarix səhnəsinə düşmüşdür. Başqa bir qadın 11 yaşında Talibanda yaşayan və özünün YouTube səhifəsində qadınların oxumasını təqdim edən Malala Yousafzai-dır. Malala 19 yaşında Nobel mükafatı alır. O, qadınları oxumaq lazımdır, qız uşaqları oxumalıdır deyə Talibanda apardığı təbliğata görə başından yaralanmışdır. Lakin həkimlərin köməyi ilə xilas olmuşdur və 19 yaşında dünyanın ən gənc, ən savadlı xanımı kimi Nobel mükafatı almışdır. Tarixdə öz sözünü demiş Eleanor Roosevelt də məhz insan hüquqlarının müdafiəçisi, qadın hüquqlarının müdafiəçisi kimi
tarixə düşmüşdür. İndi deyəcəksiniz ki, nəyə görə biz bütün dünyanın xanımlarından danışdıq, ancaq Azərbaycan xanımlarından danışmadıq? Ona görə Azərbaycan xanımlarından danışmadıq ki, siz onları çox yaxşı tanıyırsınız və bizim sonrakı buraxılışlarımızın birində hökmən Azərbaycan qadını, onun qəhrəmanlığı, tarix boyu keçdiyi yol haqqında danışacaq. Ancaq bir söz deyim ki, dünyada ilk qadın hökmdar məhz türklərdən olmuşdu, Tomris hökmdar olmuşdu. Və Azərbaycan qadını Dədə Qorqud dövründən bu zamana qədər həmişə öz ayaqları üstündə durmağı bacaran, qəhrəmanlıqla şücaət göstərən, müharibələrdə öz həyat yoldaşları ilə, qardaşları ilə çiyin-çiyinə döyüşən qadın olmuşdur. Azərbaycan qadını istər elmdə, istər sənayədə, istər texnikada öz sözünü deyə bilən qadın olmuşdur. Hər bir güclü, qüvvətli kişinin arxasında hökmən güclü, qüvvətli bir qadın dayanır. Gələcək qadınlarındır. Gəlin gələcəyimizi qoruyaq. Salam, əziz, hörmətli dinləyicilər. Siz Yeganə xanımın sayəsində fəlsəfə klubunda hər dəfə bir-birindən maraqlı, dəyərli mövzuları dinləmişsiniz. Bugünkü mövzumuz qadın haqqındadır. Qadın yeni həyat yaradıcısıdır, yəni o anadır. Ana olmaq möcüzədir. Bu möcüzəni uca tanrı məhz qadına həvalə edib. Ana müqəddəsdir, əvəz olunmazdır, fədakardır, məsuliyyətdir. Lazım gəlsə, öz canından belə övladlarından ötürü keçəndir. Ana öz həyatını övladlarının xoşbaxtlarından ötürü qurban edəndir. Ananın borcundan bir ömür boyu çıxmaq mümkün deyil. Bu, ana haqqında bir-iki cümlə ilə danışıb keçmək yəqin ki, olmaz. Bu, özlü-özlüyündə geniş bir mövzudur. Qadın böyük qüvvədir. Bütün zərafətinə, zərifliyinə, incəliyinə baxmayaraq, dünyanın ən güclü varlığıdır. Başına nə gəlirsə gəlsin, dimdik ayaqda durmağı bacarır. O, dünyanı idarə edir. Müxtəlif qərarlar qəbul edərkən, səbirlidir, təmkinlidir, dözümlüdür. Qadın kişi həyatının, kişi taleyinin, xoşbaxtlığının açarıdır. Hər bir ocağın istisidir, gözəl ətridir. O dodaqların gülüşü, gözlərin parıltısıdır. Sevdiyi insanın şirin nağlıdır. Bir sözlə qadın mükəmməl bir varlıqdır.